Türkiyənin Qaziantep rayonunun Araban qəsəbəsində iş adamı Mehmet Kaya oğlunun sünnət toyu dəvətnamələrinə yazdığı mesajla diqqətləri üzərinə çəkib. Mehmet Kaya bütün dəvətnamələrə toyda silahdan atəş açılmasın, xahiş edirəm, xəbərdarlığını yazdırıb. Kaya bu addımını bölgədəki toylarda adət olan silahdan havaya atəş açılmasının yol açdığı faciələrin bir yaşlı oğlunun toyunda da baş verməməsi ilə izah edib. Mənbə milli.az